Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olan şəxslərə qarşı növbəti əməliyyat həyata keçirilib. Maşdağa qəsəbəsində keçirilən əməliyyat zamanı Hacıqabul sakini İlham Rızayev saxlanılıb. Onun üzərindən 50 qram çəkidə yüksək təsir edici xassəyə malik heroin aşkar edilib. Evinə baxış zamanı oradan satış üçün hazır qablaşdırılmış formada 5 kg 15 qram heroin, 1 kg 145 qram psixotrop maddə metamfetamin, 805 qram narkotik vasitə tiryək və 388 ədəd çəkidə 15-dən %52 qram olan metadon həbləri aşkar edilərək götürülüb. Ümumilikdə Baş İdarə tərəfindən qanunsuz dövriyyədən 7 kilogramdan artıq müxtəlif narkotik vasitə və psixotrop maddələr çıxarılıb. Saxlanılan şəxs narkotik vasitələrin ona məxsus olduğunu və satmaq məqsədi ilə əldə etdiyini bildirib. Araşdırma zamanı saxlanılan şəxsin Sabunçu və paytaxt ərazisində narkotik vasitələrin satışı ilə məşğul olan əsas narkotik alverçilərindən biri olduğu müəyyən edilib. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam edir.